bugündən etibarən, yəni 10 aprel 2026-cı il etibarilə artıq Avropa Birliyi ölkələrinə giriş qaydaları dəyişdi. Ənənəvi olaraq alışdığımız möhürlərə son. Avropa Birliyi ölkələri girişdə heç bir halda sizin pasportunuza giriş möhrü vurmayacaq. Bunun yaxşı və pis tərəfləri var. Yaxşı tərəfləri odur ki, artıq dünya rəqəmsallaşır, biometrik olur, artıq sizin barmaq iziniz və üz simanız hər şeyi deyəcək. Mənfi tərəfi nədir? Əvvəllər Dövlət Sərhəd Xidməti əməkdaşı bəzi hallarda həmin o vurulan möhürlərin üzərindəki tarixlə həmin o 90 gün qalma müddətini bəzi hallarda sayırdı, bəzi hallarda dərinirdi, saymırdı və bu bir çox vətəndaşın xeyrinə işləyirdi. İndi isə bunu sistem sayacaq və 90 günün üzərində qaldısa avtomatik deport alacaqsınız. Bundan başqa, hansı ölkədən Schengen viza almısınızsa, ilk girişi də məhz o ölkədən eləməlisiniz, amma bu yalnız tək girişli single vizalara aiddir. Əgər sizdə də mənimki kimi multi viza varsa, o zaman siz istənilən ölkədən yenə də ənənəvi qaydada giriş edə bilərsiniz. Bu və digər yenilik qaydalarla daha sürətli məlumat almaq üçün City Global səhifəsini izləmədə qalın. Görüşərik.